Son zamanların en popüler ifaçılarından olan Billie Eilish, sosyal medyada ona yazılan menfirelerden təsirləndiyini bildirib. Axşam Az xəbər verir ki, həmkarı Justin Bieber isə ona dəstək olub. Ondan əl çəkin, istədiyini etsin və əgər mənə ehtiyacı olarsa, hər zaman yanında olacam. Onu qorumaq istəyirəm. Özünü itirməsini istəmirəm. Mənim yaşadıqlarımı yaşamasın. Ehtiyacı varsa ona bir telefon qədər uzaqdayam deyə Justin Bieber yazıb. Qeyd edək ki, hazırda 18 yaşlı olan Billie Eilish 5 Grammy-nin sahibidir.